Ümumxalq bayramının 50 illiyini Respublikamızın əməkçiləri böyük müvəffəqiyyətlər və gözəl əhval-ruhiyyə ilə qarşılayırlar. Oktyabr inqilabı dünyada ilk fəhlə kəndli dövlətini yaratmışdır. Bu bəziləri üçün tarixdirsə, çoxları üçün həyat səhifəsidir. Bayram ərəfəsində Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Axundov Yoldaş, ölkəmizdə sosializm quruculuğunun ön sıralarında gedən inqilab veteranlarına və vətəndaş müharibəsi iştirakçılarına orden və medallar təqdim etmişdir. Noyabrın 6-sında inşaatçılar Bakılılara daha bir gözəl bayram hədiyyəsi verdilər. Həmin gün metropolitenin təntənəli açılışı oldu. Bu, ölkəmizdə dahi Leninin adını daşıyan 5-ci metropolitendir.